Gəncə şəhər Baş Polis İdarəsinin Nizami rayon Polis İdarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən Göygöl rayon sakini Cəmal Həmzəyev Gəncə şəhərində saxlanılaraq polis idarəsinə gətirilib. Onun üzərinə baxış keçirilən zaman narkotik vasitə olan qurudulmuş marixuana aşkar edilərək götürülüb. Dindirilmə zamanı saxlanılan şəxs narkotik vasitəni Orxan adlı şəxsdən aldığını bildirib. Polis əməkdaşlarının keçirdikləri istintaq əməliyyat tədbirləri nəticəsində qanunsuz olaraq satış məqsədi ilə narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən Orxan Abdullayev saxlanılan zaman onun üzərindən narkotik maddə olan patı aşkar edilərək götürülüb. Cəmal gəldi, 20 manat borcu var, 15 manatını verdi borcunu. Mən ona prosto belə həmişə olub deyən vermişəm mən düzü. Belə pulsuz. Işte. Sonucunun yaşadığı fərdi yaşayış evinə baxış keçirilən zaman isə oradan metamfetamin və triyak aşkar edilib. Götürülən maddi sübutlar müvafiq ekspertizaya təqdim edilib, faktla bağlı araşdırmalar davam etdirilir. İlham Əhmədov, Murad Adiloğlu, Səs TV, Gəncə.